SOKAR ayı 95 və 98 benzininin qiymətinin bağlaşması ilə bağlı məsələyə aydınlıq gətirib. Şirkətin rəsmisi İbrahim Əhmədov Real TV açıqlamasında bildirib ki, ölkədə istifadə edilən bu növ yanacaq Azərbaycana idxal olunur. Buna görə də həmin məhsulların qiyməti dövlət tərəfindən tənzimlənmir və dünyadakı neft və neft məhsullarının qiymətindən asılıdır. Buna görə də dünya bazarlarında ötən il neftin qiyməti kəskin düşdüyü müddətdə ayı 95, yəni premium markalı benzinin qiyməti 1 manat 50 qəpikdən Azərbaycanda 1 manat 10 qəpiyə qədər düşmüşdü. Bir müddət 1 manat 20 qəpiyə satılırdı, 1 manat 25 qəpiyə satılırdı. İndi isə dünyada neftin qiyməti demək olar ki, pandemiyadan əvvəlki səviyyə qayıdıb və buna görə də dünya bazarlarında, yəni bu məhsulları, bu yanacaq növlərini satan şirkətlərdə və zavodlarda da bunların qiyməti yenə də yüksəlib. Azərbaycan da bunu daha yüksək qiymətə əldə edir. Beləliklə, dünya bazarlarında neftin qiyməti və neft məhsullarının qiyməti düşdükcə, Azərbaycanda da premium və supermarkalı benzinlərin qiyməti düşəcək. Artdıqca isə Azərbaycanda da bu benzin növlərinin qiyməti artacaqdır. SOKAR nümayəndəsinin sözlərinə görə, ölkə daxilində istehsal edilən yanacaq növlərinə gəldikdə isə bunların qiyməti daha sabitdir. Azərbaycanda dövlət tərəfindən müəyyən edilir. Adətən bu dövlətin müəyyən etdiyi qiymətlər həm də dünya bazarlarında olan qiymətlərdən aşağı olur və buna görə də bunlar dünya bazarlarında baş verən dalğalanmalara məruz qalmır, daha sabit qalmaqdadır. Gələcəkdə Azərbaycanda həm də ayı 95, yəni premium markalı benzinin də istehsalı nəzərdə tutulur. Hazırda Cənubi Qafqazın yeganə neft emalı müəssisəsi olan SOKAR-ın Heydərəliyevanın neft emalı zavodunda modernizasiya layihəsi davam edir və həmin modernizasiyanın hazır ki mərhələsi gələn il başa çatdıqdan sonra bu zavodda həm də 95 oktan ədədli benzinin istehsalı mümkün olacaqdır. Belə halda bu benzin Azərbaycanda artıq bizim öz imkanlarımızla təchiz olunacaq və onun təchizatı baxımından artıq ölkə idxaldan asılı olmayacaqdır. Belə halda onun qiyməti də dünya qiymətlərindən indiyə qədər olduğu kimi asılı olmayacaq.